Devam edelim. Deməli 9-cu mikrorayondan Bakıdan çağırış gəlib. Chevrolet Cruze-dur. Dediyinə görə xotlanır, sönür, xotlanır, sönür, xotlanır, sönür. Axırda da başa xotlanmadı. Yəni daha önce heç açara da reaksiya vermir. Startör da fırlamır. O xotlanıb sönmək məsələsindən qaynaqlanır yəqin ki bu. Mənə elə gəlir ki akkumulyator yatıb. Birinci o xotlanıb sönməyi həll eləmək lazımdır. İnşallah salamatlıq olsun. Allah güc versin. Sizlə bərabər gedirik. Gedək maraqlanaq baxa görək nə olub. Yenə də deyirəm. Ən azından məsləhət verəcəyik. Əlimizdən gələn qədər də kömək eləyəcəyik. İnşallah salamatlıq olsun. Yola düşürük. Ya Allah. Deməli kişilər gəlmişəm maşın yana. Birinci aşkar elədim ki akkumulyatoru yoxdur. Akkumulyatoru ölüb. Onu akkumulyatorunu götürüb qoymuşam bura, öz akkumulyatorumu götürüb qoymuşam o maşına. Bu birinci nöqsanı idi, ona görə vabşi fırlamırdı. Axtardım, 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 axtardım. Özü əl çəkmək istəyirdim artıq. Deyəcəkdim ki, gətirərsiz qaraja, qarajda baxarıq. Nəsə işə düşmürdü. İşə düşür, sönür, işə düşür, sönür. Yekun nəticədə, belə deyə də, beynimizi bir yerə toplayaraq, hava çəkdiyini 100% bilirdim, amma haradan çəkdiyini aşkar eləyə bilmirdim də. Oradan, buradan, hər yeri yoxladım. Yəni, görünməyən bir yerdən idi də. Gəldim axırda bir de. Baxın, görsünüz. İndi hələlik bunu almağa yəqin ki, imkanımız yoxdur. Bura küçənin ortasıdır da. 9-cu mikrorayonda. Görək, skot deyək, izolent deyək. Hələlik müvəqqəti bağlayaq üstünə görə nə effekt verir. Küçə şəraitində nə bacarıqsa odur. Deməli Opel Astra varımızdı bir dənə. Xarab olub. Müştəri çağırıb, gedək baxa görək nə olub. Deməli birincisi, nəsə mexaniki nasazlığı var deyəsən. Çaqqıltı, çaq, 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 çaq beləncə bir səs gəlirmiş. Yəqin ki, çox ehtimal özü dediyinə görə, müştərin özü dediyinə görə pərdən gəlir. Ona baxacaq. Bir də ki, çekin işığı yanır. Müştəri narahatdır. Yanacağı bol işlədir avtomobil. Həddindən artıq bol işlədir. Ona baxacaq. İnşallah Allah köməyimiz olsun. Sumqayıt yerini tərk eləmək istiqaməti üzrə hərəkət edirik. Sizlə bərabər gedək görək avtomobilə nə olub. Çəkib sizə də göstərəcəm inşallah. Hər vaxtınız xeyir olsun millət. Gəlib çıxmışıq maşının yanına. Deməli gəlib baxırıq o çak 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 eləyən pərdi. Pər sınmışdı. Çıxartdım verdim pəri. Deməli pəri çıxardıb vermişəm. Aparıb qardaş dükana. Ya indi təzəsini alacaq, ya paykalatdıracaq. İnşallah salamatlıq olsun. Quraşdıracam yerinə. Bir də ki, diaqnostikada benzin çox həddindən çox işlədir. Vozluxəmərin göstəricisinə baxıram. Yəni, həddindən artıq yüksəkdir. Onu dəyişdirəcək. İnşallah salamatlıq olsun. Qardaş gəlir deyəsən, zapşasını da tapa bilməyib. Nə oldu, yoxdur? Bağlıdır dükkan. Əyibi, aşağıdakı dükkana düşərik. Ver çəkin pəri. Deməli, pərin bu hissəsindən qırılıb, sentrifuqası qaçıb. Deməli, ona görə mərkəzdən qaçma təzil qüvvəsi bunu dartır bir istiqamətdə. Yəni, lax, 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 lax vurur maşının ortasında. İndi çalışacaq ki, pəri tapaq quraşdıraq yerinə. Görək nəticədə nə göstərir. Həll eləyəcək inşallah, salamatlıq olsun. Bir də vozlu xamerdir də, yəni onu da yadımızdan çıxartmırıq. İndi birləşdirəcəm yerinə, qardaşa demişəm. Təhvil verdiyi yiyəsinə pərin vəziyyətini yoxladım, pər işləyirdi, hər şey qaydasındadır. Heç ara çırpmır, səs eləmir. Bir də bol qarışıq deyə, belə deyə də, səhv var idi avtomobildə, ona görə yanacaq çox işlədirdi.
Bir də çekin işığı yanırdı. Onu da diagnostik elədim. Hər şey qaydasındadır. Vozluxamer işləmirdi. Göstərici səhətin artıq yüksək idi. Məsləhət gördüm ki, vozluxameri dəyişsin. İndi pərə görə bir balaca ziyana düşdü deyənə. Pər alması oldu. Nəyə görə? Çünki mən belə məsləhət görürəm ki, fırlanan mexanizmlərin heç birinə payka vurmaq lazım deyil. Belə deyək, lehimlənmiş hər bir fırlanan hissə yekun nəticədə gətirir belə bir fəsadlara çıxardır. Ona görə lazımdır ki, işi təmiz görsünlər, hər şey qaydasında olsun. Pər aldıq, quraşdırdım üstünə, yoxladım işləyir. Bir də, yenə də dediyim kimi, vozluxamer xarab idi. Hava ölçən dedim ki, dəyişilsin. İndi nə vaxt imkan eləyər, orada çətin bir şey yoxdur, dəyişər inşallah. Sürücülərimizdən heç biri yolda qalmasın. Nə vaxt ki, mənə nəsə lazım olsa, buyursun, zəng eləsin, soruşsun. Amma xahiş eləyirəm. Yəni, sualları elə formatlayaq ki, mən o suallara cavab verə bilim də. Məsələn, mənim avtomobilimdə antifriz litir, hara gedir? Yəni, mən nə bilim, hara gedir sizin avtomobilimizdə antifriz? Gözəl insan. Yəni, siz sualı versəyiz, mən hardan bilim? Yəni, antifriz o qədər yerə gedə bilər ki, yerə tökülə bilər, mühərikin içinə gedə bilər. Nə bilim, hər şey ola bilər. Mən nə bilim, hara gedir? Yəni, belə suallardan biraz qaçınaq, zəhmət olmasa. Çalışaq ki, bir-birimizi başa düşək. Təşəkkür edirəm, yolda qalmayın kişilər.